Bak deyəsən burada manatdan 20 yan var, manatdan 20 yan var, manatdan 20 yan var, aparsan. Hüküm də gedir bunu. Deməli, əziz izləyicilərimiz, ev bilsən nədir? Bura, elə bir şey hər yerə səyahət edirsən, evdə. Bu Dubai, Mubai, nə, hara istəyirsən. Evin bir dənə fərahlığına fikir verək. Gəldin burada, bəzəndin, düzəndin, nə bilim, lak, pudra, mudra vurdun, düz toya. Xeyir işlər olacaq bu evdən da. Toy, nə bilim, nişan. Tamam, tualetə bax, buna bax. Buna bax. İndiki evlərin uşaq yatağı otağı boydanıdır. Hətta deyərəm qonaq otağı boydan. Bu da şeydir, Roza Glikoza, budur, bax. Diyanım yerində. Taksilər, zaten, biri yatdan çıxdı. Gəl bura, bax. Hamam, sanuzel. Yox, yox, buraya oldu, yadından çıxıb. Bir dənə evin əsas giriş səsini göstər də. Bu telefonu iki əllə tutun, qardaş, çəkdə bu yuxarı qaldır, sən öyrənin də, görmə aparmayacam. Dəhliz, ümumi yerlər isti döşəmə. Bura şeydir, Səlyanın kuruğu. Gəl bura. Burada bir dənə yataq otağı var ki, gəl görəsən. Gəl görəsən. Bu çiçəyin adı nədir? Heç yadımdan çıx, bilmirəm bu nədir. Nəsə, siz nə qəbul edirsiniz, elə ondandır bu çiçəyin adı. Patoloku qəşəng yığılıb. Zarafat edirəm, təbii ki, sizlə. Videoya baxanda darıxmayın deyə. Bura qardirobdur, amma adam öldürüb qoya da bilərsiniz bura. Yəni, belə də, yığın da paltarlarınızı. Uşaq yataq otağı. Deməli, uşaq yataq otağı necədir? Gəl içəri. Uşaq yatıb burada durdu, ay şirmir, dəli olacaq ya sən o. Patologda ulduzlar, ratlar, bilsən bu ev nədir? Elə bir ki, xarici səyahət eləmsən. Evi aldın, Dubaya 2 dənə bilet, əla. Gəl. Qırmızı işıqlar burada. Bilməm nə işə yarıyor. Paris, baxırsan xarici səyahət. Hamısı yerində. Amma həqiqətən mətbəxə bax genişdir. Həqiqətən ev yaxşı təmir olunur. Biz zarafat edirik, deyirik, gülür, təbii ki, hər şey öz yerində. Buradan balkona çıxmaq üçün yer. Balkonu da isti döşəmədi. Gəl müəllim, gəl. Dəyərli izləyicilərimiz, 113 kvadratdır. 1 kvadratda bizdən sizə pay 114. Burada kamini var. Bu istilik vermir. Vallahi mən də istədim ev alım qoyum onunla. Bu istilik verməyəndən sonra mən nə edəm ki bunu? Hə, ala. Zırt pırt yanmır heç. Hə, bu da evin qonaq otağı. Belə bir şeydir, qızdır burada, yanıb. Belə də qəşəng. Səliqəli də evdə. Qəşəng səliqəli. Qiyməti də neçə idi? 143 onu çəkmişdim. 142.500 budur. Qoy ev gəlsin mənə döysün, öldürsün. Bunun da axırı yoxdur bu işin. Bir də ki, videoları bəyənin. O oğurluq eləyən maklerləri. Mənim videolarım vaxtı gedib ev çəkməyin. Xeyir tapmayacaqsınız. Gecəniz xeyrə qalsın. Vicdanınızla rahat yatın. Sağ olun.